Salam əziz izləyicilər, mən doktor Sevinç Heydarova. Bugün sizə 11 yaşlı pasiyentimiz Ayşəni təqdim edəcəm. 2015-ci ildə velosipeddən yıxılmışdı və ondan sonra diz ağrıları olmuşdu. Bizə müraciət edərkən dizləri bükülmürdü, yerimə çətinliyi var idi, dizində ağrılar vardı və bir çox həkimlərdə olmuşlar. Bir seans proloterapiyadan sonra ağrıları keçmiş, dizi rahat asanlıqla açılıb bükülüb və istərdim özlərindən öyrənə hal-hazırda vəziyyəti necədir? Çox şükür, doktor. Sizə minnətdaram. Allah sizdən razı olsun. Mən 2015-ci ildən mən həkimləri gəzirəm. Hətta operasiyada salacaqdıq. Məni bura göndərən xanıma da çoxlu təşəkkür edirəm. Sizə də çoxlu təşəkkür edirəm. Bir kursdan sonra, müalicədən sonra effektini gördük. İndi kim də bilənlər indi baxacaqlar, bilənlər valla nətər düzünü deyirik. Burada heç bir reklam bir şey yoxdur. Yəni gəlsinlər, xeyrini də görsünlər. Allah sizə də can sağlığı versin, bütün xəstələrə də şəfa versin. Çox sağ olun. Bir daha ağrımayın. Allah şəfa versin. Çox sağ olun. Çox sağ olun. İnşallah növbəti pasiyentlərimizi də sizinlə paylaşacaq. Bizi izləməyi unutmayın. İnşallah, inşallah.